Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə çox tatlı peçeni reseptini paylaşıram. Gəlin başlayaq. 350 qram unun üzərinə 100 qram kərə yağı əlavə edib homac edirik. Üzərinə 150 qram qatıq, 2 xoraq qaşığı şəkər tozu, 1 ədəd yumurta, 1 paket vanil, 1 paket qabartma tozu əlavə edib xəmir yoğururuq. Xəmiri paketə yerləşdirib buzluqda 30 dəqiqə saxlayırıq. Daha sonra tezgahın üzərinə un əlavə edib xəmiri iki bərabər hissəyə bölürük və kündə edirik. Yaydığımız xəmirin üzərinə yumurtağı çəkirik. Üzərinə 50 qram şəkər tozu, 2 xoraq qaşığı şokolad, 3 xoraq qaşığı kişmiş, 2 xoraq qaşığı qoz əlavə edib rulet formasında bükürük. Üzərinə yumurta sarısı çəkib hissələrə bölürük. Digər kündən də eyni bu qayda ilə hazırlayırıq. Peçeniyələri 180 dərəcə qızdırılmış sobada üzərləri qızarandək bişiririk. Fərqli dadı olan üzəri xırçıltılı, içi yumuşaq, çox ləzzətli peçeniyələr alındı. Hazırlayacaq olan hər kəsə nuş olsun. Videonu beğendinizsə kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.